Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Xəbərlərə başlayırıq. Bəzi xəbərlərdən qısa başlıqlar olacaq. Onları izləyək, daha sonra studiyaya qayıdırıq. Meşələrin inkişafı xidmətində əməliyyat. Korrupsiyaya qurşananlar kimlərdir? İsrail səfirliyində terror cəhdi. İran əsilli şəxs necə yaxalandı? Müharibə veteranlarına təqaüdün məbləğinin artırılması məsələləri müzakirə olunacaq. 80 manatlıq müavinətin artımına ümid etmək olarmı? Hacıqabulda məktəb direktorunun səs yazısı aranı qarışdırdı. Arifə müəllimə cəzalandırıldı. İndi isə daha ətraflı. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi, Ekologiya və Təbii Sərvətlər Nazirliyi yanında Meşələrin İnkişafı xidmətində əməliyyat keçirib. Bildirilib ki, xidmətin sektor müdürü Sadiq Salmanov, Zaqatala Regional Mərkəzinin direktoru Rəşad Mahmudov və digər vəzifəli şəxslər saxlanılıb. Hazırda cinayət işi açılıb, araşdırmalar aparılır. Baş prokurorluq əməliyyatın keçirildiyini təsdiqləyib. İsrailin Azərbaycandakı səfirliyinə silahlı şəxsin daxil olmasının qarşısı alınıb. Özü də anında alınıb. O, İran əsillidir, əvvəlcədən hazırlaşıb, müşahidələr aparıb. Məqsədi terror törətmək olub. Amma Dövlət Təhlükəsiz Xidmətinin əməkdaşlarının sayılığı nəticəsində onun niyyəti baş tutmayıb. Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları İsrailin Bakıdakı səfirliyinə hücumun qarşısını alıblar. Bu barədə İsrailin Xarici İşlər Nazirliyinə məlumat verilib. Bildirilib ki, İran əsilli olduğu güman edilən silahlı şəxs İsrailin Azərbaycandakı səfirliyinə daxil olmağa cəhd göstərsə də, Azərbaycanın Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları bunun qarşısını alıb. O həbs edilib və 4 ay müddətinə nəzarət altına alınıb. Qeyd edək ki, Bakı şəhəri Səbah rayon məhkəməsində Dövlət Təhlükəsizliyi Xidməti müstəntiqinin Hüseynzadə soyadlı şəxs barəsində verilmiş vəsatətinə baxılıb. Məlumata görə məhkəmənin qərarı ilə Hüseynzadə barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İş materiallarından məlum olur ki, uzun müddət gizli müşahidələr aparmış həmin şəxs 2023-cü ilin noyabr ayında Xarici Dövlətin Azərbaycandakı diplomatik nümayəndəliyinin Bakıda olan inzibati binasına silahlanmış vəziyyətdə terror aktı törətmək üçün soxulmağa cəhd edərkən, Dövlət Təhlükəsizlik Xidməti əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində cinayət başında saxlanılaraq tərk silah edilib. Hüseynzadə cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilir. Qəribədir, torpaqlarımızın işğalı dövründə Vaşinqtonun bu qədər aktiv olduğunu heç görməmişdik. İndi bəlkə hər gün Ermənistanla bağlı təşəbbüslər göstərirlər. Sanki günah iş tutub torpaqlarımızı geri qaytarmışıq. Özümüzə aid olanı almışıq, haqqımızı müdafiə etmişik. İndi hərbi yardımı saxlayır, əksimizə olan hansısa sənədlərdə düzəlişlər edir və s. Ekspertlər isə məkirli niyyətlərin bundan sonra da baş tutmayacağını deyirlər. Ərazilərimizin işğal altında qaldığı 30 il ərzində ATƏT-in Minsk qrupunun həmsədirlərindən biri kimi münaqişənin həlli istiqamətində hər hansı təşəbbüs göstərməyən Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsinin icrası ilə bağlı addım atmayan Amerika Birləşmiş Ştatları indi Ermənistanın havadarı rolunda Azərbaycanı hədəf alır. Əslində isə şəxsi maraqları naminə Cənubi Qafqazı, Yaxın Şərqin, Ukraynanın, Gürcüstanın, İraqın, Əfqanistanın acınacaqlı durumuna salmaq istədiyi aydındır. Belə olan halda bir sual yaranır. Sülhdən, demokratiyadan, insan haqlarından danışan Birləşmiş Ştatlar bəs Azərbaycan torpaqları işğal altında olanda niyə səsini çıxarmayıb? Əksinə, 1992-ci ildə ölkəmizə qarşı hərbi yardımı qadağan eləyən 907-ci düzəlişi qəbul eləyib. Bu, riyakarlıq deyilsə, o zaman nədir? Onsuz da biz Amerikadan heç nə almırıq. Onlar nə verirdilərsə yardım, daha çox onların özünə xidmət edirdi. Bu bir, ikincisi İranla bağlı nəqliyyat dəhlizi bağlantısı inşa olunur. Amerika ona heç bir təsir edə bilməyəcək. Burada daha çox söhbət gedir ki, əgər İran və Azərbaycan arasında münasibətlər normal inkişaf eləsən, o layihə tamamlayacaq. Ona görə Amerikanın heç də öz maraqlarına xidmət etmir. Bizə ondan heç bir negatif təsir olmayacaq.
Azərbaycan müstəqil siyaset yürüttüğünü, regionda yeni reallıq yarattığını və heç bir ölkənin təsiri altında olmadığını sübut edib. Bu isə Birləşmiş Ştatlar kimi imperialist və müstəmləkəçi dövlətlərin işinə yaramır. Çünki qərb ölkələri çirkin siyasətlərini məhz bu cür həyata keçirir. Dövlətlərin müstəqilliyini əlindən almaq, onları alətə çevirib çirkin planlarını həyata keçirmək. Son dövrlərdə biz bunu müşahidə edirik ki, Azərbaycan torpaqlarını işğaldan azad eləyəndən sonra, regionda söz və güc sahibinə çevriləndən sonra Amerika Birləşmiş Ştatları da daxil olmaqla, Fransa və bir sıra qərb dairələri Azərbaycanın regionda güclənməsindən narahatlıqlarını ifadə etməkdədirlər və Rusiyanın zəifləməsi fonunda onun yerini tutmaq üçün bir savaş gedir və əslində ermənilərdən istifadə etmək uğrunda bir savaş gedir. Təbii ki, Amerika Birləşmiş Ştatlarının ölkəmizə qərəzli münasibəti və işğalçıya dəstəyi, ərazi bütövlüyümüzə və suverenliyimizə yönələn təxribat, eləcə də beynəlxalq hüquqa hörmətsizlikdir. Bu isə nə sülh prosesinə, nə sabitliyə, nə də əminəmanlığa xidmət eləyir. Əksinə, yeni münaqişə ocaqlarının yaranmasına zəmin yaradır. Amerika Birləşmiş Ştatlarının ayaq bastığı istənilən məkan viran qalır. Güya terrorla mübarizə adı altında harda əməliyyat planı hazırlayıbsa, orada illərlə kök atıb həmin yerin sonunu gətirməyincə rahatlıq tapmayıb. Daha bir ağır iz isə Birləşmiş Ştatların məskən saldığı belə yerlərin narkotik üçün rahat qara bazara və plantasiyalara çevrilməsidir. Bir sözlə, Vaşinqtonun riyakar siyasəti göz qarşısındadır. 2 dünya müharibəsinin yaranmasında, genişlənməsində və savaş müddətinin uzanmasında maksimum səylər göstərən Amerika Birləşmiş Ştatları bu müharibələrdən sonra da dünya ölkələrini və xalqlarını üz-üzə qoymaqla böyük mənfəətlər qazanıb. Bütün bunlar azmış kimi dünyada ilk dəfə atom bombasını Yaponiyaya tətbiq etməklə faktiki olaraq bəşəriyyətin nüvə təhlükəsi ilə üz-üzə dayanmasına məhz bu ölkə rəvac verib. Müasir dövrdə isə Amerika Birləşmiş Ştatlarının dağıdıcı və ölkələri viran qoymaq missiyasının bariz nümunəsi Liviya, Suriya, İraq və Əfqanistanın düşdüyü acınacaqlı vəziyyətlərdir. 2001-ci il 11 sentyabr terror hadisələri bəhanəsi ilə Əfqanistanı bombalayıb yerlə yeksan edən Amerika Birləşmiş Ştatları ötən dövrdə birbaşa işğalçılıq həyata keçirərək bu ölkəni əsl xarabazarlığa çevirdi. 20 il Əfqanistanı işğal altında saxlayan Amerika Birləşmiş Ştatlarının təcavüzkar ordusu bu ölkədə bir dənə də olsun obyekt tikmədi, yol salmadı, infrastruktur yaratmadı. Əksinə, Əfqanistan xalqı ən adi yaşam hüquqlarından məhrum edilib, məzlum vəziyyətə gətirildi. Ölkənin təbii sərvətləri talandı, bu barədə heç bir hesabat verilmədi. Əksinə, Amerika Birləşmiş Ştatları Əfqanistanda mövcud olduğu illər ərzində bütün ölkəni narkotik plantasiyasına çevirdi. Amerikanın işğalçı ordusunun Əfqanistan ərazisinin təxminən 30%-nə, əsasən kənd təsərrüfatı üçün yararlı olan münbit torpaqlara nəzarət etməsinin əsl səbəbi də məhz budur. Birləşmiş Ştatlar ordusu 20 illik işğal dövründə Əfqanistandakı narkoplantasiyalara tam nəzarət edib. Ən son məlumatlara görə Amerika Birləşmiş Ştatları Əfqanistanı tərk etdikdən sonra bu ölkədə narkotik plantasiyalarının həcmi 20 dəfədən çox azalıb. Amerika Birləşmiş Ştatları öz təsir dairəsində olan bəzi kütləvi informasiya vasitələri ilə məlumat yayır ki, bu ölkə 20 illik işğal dövründə Əfqanistan müharibəsinə 2 trilyon dollardan çox vəsait xərcləyib. Lakin dövlət səviyyəsində və ordu gücü ilə həyata keçirilən qarətçilik yolu ilə Əfqanistandan hansı məbləğdə talançılıq edildiyi barədə informasiya verilmir. Məlumat yayılır ki, Əfqanistanda Amerika Birləşmiş Ştatları ordusunun 2461 hərbi qulluqçusu həlak olub. Bəs işğalçı ordu Əfqanistanda hansı sayda yerli vətəndaşı məhv edib, nə qədər günahsız insan yurt yuvasını itirib qaçqın düşüb? Ölkəni tərk etmək məcburiyyətində olan Əfqanların nə qədəri dəniz sularında batıb, digər səbəblərdən tələf olub? Əslində, normal məntiqlə Amerika Birləşmiş Ştatları hakimiyyəti bütün bu suallara həm öz ictimaiyyəti, həm də dünya birliyi qarşısında cavab verməlidir. Amerika Birləşmiş Ştatları işğal dövründə Əfqanistanda təhsil və səhiyyəni bilərəkdən kökündən məhv edib. Bu düşmənçilik nəticəsində uzun illər ölkəni özündən asılı vəziyyətə salıb. 20 illik zaman kəsiyində təhsildən məhrum edilən Əfqan xalqı bunun əzabını 10 illiklər boyu çəkəcək. Beynəlxalq hüquq və mənəvi dəyərlər qarşısında bütün bu acınacaqlı vəziyyətin məsuliyyətini və cavabdehliyini məhz Amerika Birləşmiş Ştatları daşıyır. Buraxılışımız davam edir. Pensiyaçıların bankomat problemi var. Məsələn, kənddə yaşayan belə əhali qrupu üçün ya yetərli qədər bankomat yoxdur,
ya da başqa banka məxsus eyni adlı qurğudan pul çıxarılarkən haqq tutulur. Elə ona görə də millət vəkili Vüqar Bayramov təklif edir ki, bu məsələ öz həllini tapsın. Biz ötən dəfə təklif etmişik, sosial kartlarda istifadə zamanı nağdlaşdırma haqqının, yəni xüsusən Rusiya daxil olmaqla belə ölkələrdə olduğu kimi sıfırlanması. Çünki sosial, o cümlədən pensiya kartları, xüsusən həssas qrupların istifadə etdiyi kartlardır. Bəzi halda onların yaşadığı ərazilərdə, yaşayış məntəqələrində, məsələn kəndlərdə yalnız bir bankomat olur və onun kartı həmin bankomatın sahibi olduğu bankın kartı olmur və nağdlaşdırma zamanı onun pensiyasından tutulmalar həyata keçirir. Ona görə bizim təklifimiz onlar ibarətdir ki, pensiya kartları daxil olmaqla sosial kartlar hansı bankomatdan nağdlaşdırma həyata keçirməsindən asılı olmayaraq hər hansı bir haqq tutulmasın. Bu məbləğlər böyükdir, çünki pensiya kartlarında olan məbləğlər böyükdir, onların yaşlı vətəndaşlarımız da, əksər hallarda nağdı vəsaitə ehtiyac var. Buna görə Mərkəzi Bank tərəfindən bu təklifə baxılması və qiymətləndirilməsini xahiş edərdim. Bu, xüsusən də həssas qrupların sosial təminatı baxımından çox vacibdir. Pensiya yaşında olan bir şəxs, əgər işləyirsə, deməli onun hansısa bir marağı var. O maraq da 6 ildən sonra pensiyasına ediləcək artımlardır. Lakin belələri səbirsizliklə gözlədiyi nəticəni bəzən görmür. Milli Məclisdə müzakirələr zamanı Millət Vəkili Əli Məsimli bu səbkili müraciətlərin olduğunu deyir və əlaqədar qurumları problemin həllinə ciddi yanaşmağa çağırır. Sosial blokdakı pensiyalarla bağlı deməli, pensiya təyinatı sistemi elektronlaşıb. Eyni zamanda belə bir qayda tədbiq olunur ki, işləyən pensiyaçıların pensiyaları hər 6 ildən bir əlavə edilmiş sığorta vəsaitləri hesabına yenidən hesablanılır, müvafiq artımlar edilir. Lakin bizə olunan müraciətlər əsasında bu sahədə bəzi problemlərin yaşandığı aydın olur. Belə ki, 6 ilin tamamında vətəndaş pensiyasını artım gözləsə də bu artımlar edilmir. Vətəndaş maraqlananda ona deyirlər ki, müraciət etməsin. Mən elə gəlir ki, bu haqlı bir müraciətdir. Bu problemi aradan qaldırmaq üçün vətəndaşın müraciət edib etməməsindən asılı olmayaraq müəyyənləşdirilmiş müddətdə tamamlanan kimi elektron qaydada. Gəl, elektron hükümət biz modelinə keçmişdir. Elektron qaydada olsa bu narazılıq aradan qalxır. Tarım müəllim, yadırdasınızsa, biz Vahid müəllimlə ən çox qaldırdığımız məsələ yaşayış minimumuna ehtiyac meyarının birləşməsidir. Keçən il artıq bu birləşdi. Mən hesab edirəm ki, bu uğurludur. Ona görə biz bir qanun layihəsi hazırladıq. Daha doğrusu, iki qanun layihəsi hazırladıq. Həm yaşayış minimumu haqqında, həm də ünvanlı sosial müdafiə haqqında. Hesab edirik ki, bu ildə əgər yaşayış minimumuna ehtiyac meyarı tarımlanır. Yenə də eynidirsə, təsadüf təşrar olunmur, deməli, bu qayət qədər gedir. Mən xahiş edərdim ki, bu elə ciddi bir məsələdir. Burada bir addım iləli, iki addım geri olmasın. Ona görə də çox xahiş edərdim aidiyyatı orqanlara əvvəlcə işçi qaydasında tərmən bu deməli, iki layihəni təqdim eləyə. Ondan sonra prosedur qaydalarında nə nəzərə tutsa onları eləyə, bir də ehtiyac meyarına qayıtmasa. Ehtiyacın meyarının aşağısı yaşayış minimumdur. Ondan aşağı olmaz, məntiqi deyil. Ona görə də mən çox xahiş edərdim ki, həm qeyri-rəsmi formada, həm də ondan sonra prosedur qaydada bu iki qanun layihəsinin hərəkət edilməsinə dəstək verəsiz. Bugün Milli Məclisdə müharibə iştirakçılarına verilən 80 manatlıq müavinətin onların kommunal ödənişlərini ödəmədiyi barədə səsləndirilən fikrə Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov cavab verib. Onun sözlərinə görə məbləğ qeyd edilən ödənişlər üçün kifayət edir. Amma bu təqaüdün artırılması məsələsinə gələcəkdə baxılada bilər. Müharibə veteranlarına təqaüdün məbləğinin artırılması məsələləri müzakirə olunacaq. Lakin müharibə veteranlarına verilən təqaüdün məbləğinin kommunal nəqliyyat xərcləri ilə əlaqələndirilməsi məsələsini sözün açığı məqsədə uyğun hesab etmirik. Çünki 2019-cu ildə kommunal və nəqliyyat xərclərinə görə müavinət ləğv olunub, onun əvəzinə müharibə veteranlarına verilən təqaüd təsis olunub və məbləği də 80 manatdır. Amma yenə də biz
kommunal xərclərlə bunun müqayisəsini əgər aparmaq istəsək, Dövlət Statistika Komitəsinin 2022-ci il statistik məlumatına əsasən istehlak xərclərinin tərkibində su, işıq, qaz və digər yanacaq növlərinə görə xərclər təxminən demək 27 manat 17 qəpik, nəqliyyat xərclərinə görə 21 manat 85 qəpik və demək rabitə xərclərinə görə 11 manat 20 qəpik. Ümumilikdə isə bir nəfər üçün 60 manat 22 qəpik məbləğində müəyyən edilib ki, hazırki təqaüdün məbləği də qeyd edilən xərci 33% üstələyir. Ermənistan Roma ratifikasiya sənədinin əsli BMT-yə təqdim edib. Bu barədə Fransa Xarici İşlər Naziri Ketrin Kolonna sosial media hesabında bildirib. İndi Ermənistan ərazisində törədilmiş hərbi cinayətlərə Beynəlxalq Cinayət Məhkəməsində baxıla bilər deyə paylaşımında qeyd edilib. Fransanın Ermənistandakı səfirliyi də məsələyə münasibət bildirərək rəsmi İrəvanın bu addımını alqışlayıb. Qeyd edək ki, sənədin orijinalının təhvil verilməsi ilə Ermənistanın Beynəlxalq Cinayət Məhkəməsinə qoşulması prosesi başa çatıb. Bununla Ermənistan məhkəmənin nizamnaməsinə qoşulan 124-cü ölkə olub. Rəsmi Moskva isə bu addımı düşmənçilik əlaməti kimi qiymətləndirib. Sənədə görə Rusiya prezidenti Vladimir Putin Ermənistana səfər edəcəyi təqdirdə həbs olunmalıdır. Dəfələrlə bəyan edilirdi ki, Ruben Vardanyan qatı talançıdır. Budur, fakt göz qarşısındadır. Sosial şəbəkələrdə görüntülər yayılıb. Onun Xankəndi şəhərində qaldığı iddia olunan evin zirzəmisindən çox qəribə görüntülər ortalığa çıxıb və eyni zamanda burada bir yalıq da var ki, Rubenin o zirzəmidəki arzuları gözündə qalıb. İrəvan Türkiyə ilə sərhədlərin açılmasında maraqlıdır. Hətta tələskənlik edərək belə keçid məntəqələrindən birində hazırlıq işlərinə başlayıblar. Türkiyə ilə sərhəddə Marqara keçid məntəqəsinin tikintisi gələn həftə başa çata bilər. Bunu jurnalistlərə açıqlamasında Ermənistanın Dövlət Gəlirləri Komitəsinin rəhbəri Rüstəm Badasyan deyib. O işlərin tədricən yekunlaşdığını bildirib. Komitə rəhbərinin sözlərinə görə səlahiyyətli orqanlar işin keyfiyyətinə və sahiblərin xərclənməsinə ciddi nəzarət edir. Badasyan Ermənistan-Türkiyə sərhədinin açılacağı ilə bağlı suala cavab verməyərək bunun onun səlahiyyətinə aid olmadığını qeyd edib. Fransanın 66 yaşlı senatoru əməlli başlı plan qurub. Planı nədən ibarətdir? Onun törətdikləri Fransa parlamentində ciddi qalmaqala yol açıb. Ağsaqqal senator qanunverici orqanın qadın üzvlərindən birinə təcavüz etmək üçün narkotik maddədən istifadə edib. Onun iyrənc planlarını isə indi sıradakı materialda görəcəksiniz. Parisdə 66 yaşlı senator Joël Guerriot həbs edilib. Senator parlamentin qadın üzvünə narkotik maddə verərək ona təcavüz etmək cəhdində ittiham olunur. Fransa prokurorluğu Joël Guerriot-un şübhəli şəxs qismində həbsi ilə bağlı məlumatı təsdiqləyib. Bildirilib ki, o, qadının öz hərəkətləri üzərində nəzarəti itirməsinə nail olmaq üçün ona narkotik maddə qatılmış içki verib ki, daha sonra təcavüz edə bilsin. Zərər çəkmiş qadın bildirib ki, hər hansı romantik münasibətinin olmadığı senator onu evinə dəvət edərək içkiyə qonaq edib. Gecə yarısı içkini içdikdən sonra qadın özünü pis hiss edib və dərhal xəstəxanaya müraciət edib. Təhlillər qadının qanında narkotik maddənin izlərini aşkar edib. Senator həbs edilib və nəzarətə götürülüb. Axtarış zamanı onun iş otağında və evində narkotik maddə tapılıb. Senatorun təqsirli olduğu sübut olunarsa, onu 5 ilə qədər həbs cəzası və 75 min avro məbləğində cərimə gözləyir. 66 yaşlı bankir 2011-ci ildən Fransa Senatının üzvü olub. Hazırda Senatın katibi və xarici işlər, müdafiə və silahlı qüvvələr komitəsinin sədr mavini vəzifələrində çalışır. Qəzada İsrail ordusunun qaçqın düşərgəsinə ağır zərbələr endirdiyi bildirilir. Və ərazidə həkimlərin işinə də əngəl törədilir, tibbi briqadalar həmin yerə buraxılmır.
Yollar da nezarete götürülüb. İsrail ordusu Cenin şəhərinə və orada yerləşən qaçqın düşərgəsinə aviya zərbələr endirib. Nəticədə 3 fələstinlinin həlak olduğu, xeyli sayda insanın yaralandığı bildirilir. Ölkə mətbuatının yaydığı xəbərə görə İsrail ordusu böyük bir dəstəsini, eyni zamanda 80 zirehli texnikasını Cenin şəhərinə və qaçqın düşərgəsinə yerləşdirib. Şəfa xəbər agentliyinin məlumatına görə isə düşərgəyə yaxın ərazidə yerləşən İbn Sina xəstəxanasının həkimləri girov götürülüb. Ramallah şəhərinin qərbindəki Nilin qəsəbəsində İsrail hərbiçiləri bir neçə və basqın edərək 28 nəfəri həbs edib deyə xəbərdə bildirilir. Fələstinin Şəfa xəbər agentliyi isə İsraili yaralılara təcili yardım çatdırılmasına mane olmaqda ittiham edib. Məlumata görə İsrail ordusunun nəzarəti altında olan Cenin qaçqın düşərgəsinə günlərdir davam edən PUA hücumlarından sonra xeyli sayda yaralanan fələstinlilərə tibbi yardımın çatdırılması mümkünsüz olub. Saxal hərbiçiləri düşərgəyə gedən əsas yollara nəzarət ələ aldıqdan sonra fələstinli həkim briqadası əraziyə buraxılmayıb. Sərhəddən dərman keçirib qazanacaqlar, amma indi elə dərdə tutulublar ki, heç özlərinə dərman tapılmır. Naxçıvanda gömrükçülərin planı baş tutmayıb, artıq tamaq həbslərinə gətirib çıxarıb. Sədərə postundan rüşvətlə dərman keçirilməsinə görə iki gömrük əməkdaşı həbs olunub. Naxçıvan Muxtar Respublika Prokurorluğu məlumatı təsdiqləyib. Bildirilir ki, Sədərə gömrük postundan müxtəlif adda dərman vasitələrinin Türkiyədən ölkə ərazisinə nəzarətsiz keçirilməsi faktı ilə bağlı Naxçıvan Muxtar Respublikası Prokurorluğunda başlanan cinayət işi üzrə istintaq davam etdirilir. Həmin cinayət işi üzrə Naxçıvan Baş Gömrük İdarəsinin Sədərə gömrük postunun iki əməkdaşı təqsirləndirilən şəxs qismində cəlb edilib. Onlar barəsində Cinayət Məcəlləsinin qabaqcadan əlbir olan bir grup şəxs tərəfindən dərman vasitələrinin qanunsuz dövriyəsi, küllü miqdarda törədildikdə və qabaqcadan əlbir olan bir grup şəxs tərəfindən rüşvət alma maddələri ilə ittiham elan olunub. Məhkəmənin qərarı ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Hazırda ibtidai istintaq davam etdirilir. 6 az yaşlı kəskin hepatit diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Mingəçevirdə baş verən bu olayla bağlı bəzi açıqlamalar da var. Bildirilir ki, 6 az yaşlıdan birinin vəziyyəti ağır olaraq qalır. 6 nəfər, 4-ü oğlan, 2-si qız olmaqla Mingəçevir şəhər mərkəzi xəstəxanasının uşaq şöbəsinə müraciət edib. Onlara dəqiqləşdirilməmiş kəskin virus hepatit diaqnozu qoyulub və zəruri tibbi xidmətlər göstərilib. Onların hər biri kliniki tipi mərkəzinin nəzdindəki Əbülfəz Qarayev adına 2 saylı klinik uşaq xəstəxanasına təxliyə olunub və müalicələri davam etdirilir. Müraciət edən azyaşlı xəstələrin birinin vəziyyəti ağır, 5-nin isə stabil olaraq qiymətləndirilir. Astarada 7 ev sürüşmənin bir addımlığındadır. Torpaq ayaq altında dayanmır. Gecələrdə yuxusuzlar, səhər oyanıb özlərini çayda görməkdən ehtiyat edirlər. Kənardan nəsə gəlməyə gətirməyə yük maşını sifariş edirlər, gələn olmur. Heç kim istəmir ki, sürüşən torpağın üzərində avtomobili idarə etsin. Buradan maşın keçməyə mümkün deyil. Əgər bir maşın keçərsə, inanın ki, çaydadır. Bir dəfə də ağır tonaj maşın gəlsə belə, üzüb buradan keçmək mümkündür. Bir neçə müddətdir ki, Astaranın Şah Ağac kəndində intensivləşən torpaq sürüşməsi 50-yə yaxın ev üçün təhlükəli vəziyyət yaradıb. Ərazidən keçən Pensərçay sağ və sol sahillərinə doğru genişlənərək torpaq qatını yuyub və evlərə doğru istiqamət alıb. Yağış yağıb, yolumuz yaparıb, evdə özüm xəstəyəm, skura çağırıyam, gəlmir, heç kəs gəlmir. Yük maşını istəyirik, özümüzə produktlar gəlir, heç kəs gətirmir, gəlmir bu yola. Bizim evimizə çox yaxındır, çay çox sürətlə yaxınlaşır evə. Əvvəl yolumuz böyüydü, çox belə məsafə var idi, haradasa 20-25 metrə qabağa gəlib yol. Tamamilə yol dağılıb, burada ağaclar var idi, bitmişdi, onlar hamısı yağış onları yuyub aparıb. Torpaq burada görürsüz də orada iri çatlar əmələ gəlib hamısı, indi onlar da sürətlə gedir. Səhər durursan, baxsan, görürsən ki, torpağın yarısı yoxdur. Hər gündə belə davam edir. Bir müddət keçəndən sonra bura vabşi, yol qəti olmayacaq. Keçmək, gediş-gəliş yolu tamamilə bağlanacaq. 20 metr enliliyində, bir 50 metr uzunluğunda torpaq gedib. Həyat yanı torpaq gedib. Orada əkilmiş bir 25-30-a yaxın pexo ağacları gedib. Axırıncı gələn sudan
görünen neticede orada de pekodi, incir ağacıydı, hurma ağacıydı. Orada tikilen hamamdı, ayakoludu, gidip uçup dökülü burada. 7 eve giden yolun yol tamamıyla yolup gidiş geliş için yani mahdutiyetler yaranmıştır. Bununla bağlı rayon icra hakimiyetine komisyon yaratılmıştır. Hemen komisyon yerinde bakış geçirilir ve o komisyon Fövqəladə Hallar Nazirliyinə ve Su Ehtiyatları Agentliyinə müraciət edilmiştir. Onlar gəlib hemen yerə birgə bakış geçirmişik, aklaştırılıb. Bununla bağlı tədbirlər görüləcəyini söz vermişdir. Heç yaraşdırmadıq Arifə xanıma, həm dediyi sözləri, həm də səsini başına atmasını. Bir məktəb direktoru üçün, bir təhsil işçisi üçün xoşa gələn hal deyil. Hacıqabulun Kolanı kənd orta məktəbinin direktoru, məktəbliləri bura meymunluğa gəlmişsiniz, qoyun sürüsü və s. kimi ifadələrlə təhqir edib. Sonradan dediklərini isə səsləndirmək mümkün deyil, ona görə də reportajın bəzi yerlərində siqnal səsini işitməyə məcburuq. Sizin ne keçerse bütün kent bakacak. Ben demeyken yoruldum ilin evvelinden. Uşağa biz ayrı de, mellime ayrı de. Biz ana dilinden dört alan yok de. Hele mellim de diyen de deyiniz. Dedemizin kulun verir mellimlere hazırlığa. Ölen deyindi keçersiz 10. sınıfa. Koyun sürüsü yığılırlar bura mənim için. Bu səs yazısı məktəb direktoruna məxsusdur. Şagirdlərə qışqıran Hacıqabul rayonu Ədalət Ağayev adına Kolanı kənd tam orta məktəbinin direktoru Arifə Əliyevadır. Direktorun dediklərindən aydın olur ki, rəhbərlik etdiyi təhsil ocağında nizam-intizam yoxdur. Məktəbin direktoru Arifə Əliyevaya məxsus olduğu iddia edilən səs yazısını araşdırmaq üçün Kolanı kənd tam orta məktəbində olduq. Lakin buna baxmayaraq, nə məktəbdən çəkilə icazə verildi, nə də həmin səs yazısı ilə bağlı hər hansı bir açıqlama ala bildik. İngilizcinden bir nefer dördü alıp. Sizin boyunuz ben. Gözüm sizi görmesin. Her üstleri bizi elinle bir delediler. Mesele ile bağlı Şirvan Salyan Regional Təhsil İdarəsinin Hacıqabul rayonu üzrə təhsil sektoruna müraciət etdik. Qurumdan müsahibə veren olmasa da şifahi olarak bildirildi ki, məlum səs yazısından məlumatlıdırlar. Səs yazısı ötən tədris ilində 9-cu siniflər arasında keçilən buraxılış imtihanlarının nəticəsi açıqlandıqdan sonra yayılıb. Həmin vaxt şagirdlər zəif nəticə göstərdikləri üçün direktor Arifə Əliyeva əsəblərini cilovlaya bilməyərək onları danlayıb və həmin səs yazısı məktəbdə işləyən bir müəllim tərəfindən qərəzli şəkildə yayılıb. Qurumun mövqeyindən belə aydın olur ki, problem direktorun şagirdlərlə hansı formada ünsiyyət qurmasında yox, səs yazısının yayılmasındadır. Elm və Təhsil Nazirliyinin mətbuat xidmətindən isə sorğumuza cavab olaraq bildirildi ki, sözü gedən məsələ araşdırılır. Məsələyə təhsil eksperti Kamran Əsədovun mövqeyini öyrəndik. Hər bir təhsil işçisi, istər bu müəllim olsun, istər məktəb direktoru olsun, öz davranışlarına və ifadələrində nümunə olmalıdır. Heç bir halda şagirdi təhqir etmək olmaz. Şagird bir şəxsiyyətdir və orta təhsil məktəblərinin ən böyük funksiyası vətəndaş və şəxsiyyət yetişdirməkdən ibarət. Bu birbaşa həmin məktəb direktorunun mövcud qanunvericiliyə zidd davranışıdır. Bundan bağlı müvafiq təhsil qurumu həmin şəxsə xəbərdarlıq etməlidir, töhmət elan etməlidir ki, təhsil işçiləri şagirdlərinin şəxsiyyətinə heç vaxt toxunmağın mümkünsüzlüyünü başa düşsünlər. Əgər bir direktor, bir müəllim şagirdi təhqir edərsə, bu zəncirvari olaraq davam edəcək. Şagird də böyüyəndə özünün tabi içində olanlara qarşı o davranışı nümayiş etdirəcək və yaxud da cəmiyyətdə gördüyü, ailə üzvlərində gördüyü hər hansı bir şəxsə qarşı səbirli davranmayacaq. Qarabaldır, Mırtı, İnəkbağan və s. Azərbaycanın belə kənd adları səsinin də bəzən gülüş doğurur. Əslində, yerli sakinlər üçün bu adlar çox adiləşib. Amma mütəxəssislər vaxtaşırı belə adların dəyişdirilməsini təklif edir. Bura Göyçayın Mırtı kəndidir. Bəli, səhv eşitmədiniz. Əsrə bərabər tarixi olan kəndin adı qəribə səslənsə də, buranın özünə məxsus adətləri bəzən qorunub saxlanılır. Yerli sakinlərin dili ilə desək, Mırtı kəndində toyu olan bəy xoş günündə gülərsə, cibindən üşüyə bilər. Mağaralarda toy olurdu. Bəyin gülməsi yasaq idi. Əgər bəy öz toyunda gülərdisə, cərmələnirdi.
Bəli, pul cərməsi. Ağsudan, həmən Umurt kəndindən gəlmələrdir buranın əhalinin sakinləri. Qaldı ki, nə üçün gəliblər, necə gəlib məskunlaşıblar? Məskunlaşmanın əsas səbəbi bu ərazilər hal-hazırda mövcud olan Murtu kəndinin ərazisi bataqlıq ərazi olmuşdur. Çökək ərazi olmuşdur. Yəni Murtu sözünün bir adı da belə qeyd olunur ki, o bataqlıq quşları var. Adının səslənişinə görə diqqət çəkən digər yaşayış məntəqəsi isə Qax rayonunda yerləşən Qara Baldırdı. Bədən üzvünü xatırladan kəndin adı əslində burada əldə olunan balın rənginin qarı olması ilə əlaqələndirilir. Bizim bu zona tamam meşəli idi buralar. Hər tərəfli meşələr idi. Buradan artıq arıda olurdu. Çox insanlar arı saxlayırdılar. Buranın balın rəngi də qara olurdu. İndi bir versiya da var, belə deyirlər, qara baldır. Bax, bu belə gəlib çıxıb buranın tarixi. Elə ağaclar var ki, o ağaclardan çəkilən balın rənginə görə balın rəngi qara olur. Mən özüm də görürəm ki, həm balın rəngi qara olur, həm də ki, biraz acı tam verir. Toponimçilər bildirir ki, səslənişinə görə bəzən gülüş obyektinə çevrilən belə kəndlərin adı ilə bağlı mütəmadə olaraq Milli Məclisdə müzakirələr aparılır. Hətta yeni ad verilən kəndlər də az deyil. Zaqatalanın Danaçı kəndinin adı qeyri-adi qarşılana bilər. Ancaq əslində bu kəndin köhnə adı Dinçi, yəni din adamı olub. Elə hazırda da kənd sakinləri belə adlandırır buranı. Danaçıya, bu kəndin adının Danaçıya çevrilməsi isə müəmmalıdır. Adların tarixən dildən dilə, nəsildən nəsilə ötürülməsi bəzən də bir az əl gəzdirilməsi rolu az olmuyor. Ancaq bugünkü mənzərə bəzi adların dəyişdirilməsi, yəni ehtiyacı yaranır. Şübhəsiz ki, bu istiqamətdə gələcəkdə də ardıcıl işlər görüləcəkdir. Qeyd edək ki, səslənişi ilə yanaq qaçırdan kənd adlarına ölkə ərazisində tez-tez rast gəlinir. Məsələn, Oğuzun Daşağıl, Qəbələnin Dandıq, Kəlbəcərin Bağırsaq kəndləri kimi. Adətən belə adlar bölgəyə xarakterik adət-ənənələrdən və ya adsaylı millətlərin dilindən də yarana bilir. Bəzən həmin adətlər zamanla unudulsa da, adlar qala bilir. Belə olan halda onların araşdırılması tarixçilərin və toponimçilərin öhdəsinə düşür. Ancaq unutmayaq ki, hər bir toponim həm də özündə xalqımızın çox əsrlik tarixini daşıyır. Biz sosial şəbəkələrdə də varıq, daim izləyə bilərsiniz. Qaynar xəttimizə də istənilən vaxtı zəng eləyib sizi narahat edən və yaxud da maraqlandıran məsələlərdən söz aça bilərsiniz. Ekranda indi onların hamısını görürsünüz. Bu saata çatdıracaqlarımız xəbərlər isə yekunlaşır. Özünüzə yaxşı baxın. Salamat qalın.